İslam dünyasının ürəyi hesab edilən Kəbənin baş imamı olan Südeysi inanılmaz bir bəyanat verib. Moderatoraz bildirir ki, Türk mediasında yer alan xəbərə görə, İslam aləmi birliyinin təşkil etdiyi konfransda iştirak etmək üçün New York'a gedən Məscid-i Haramın və Məscid-i Peyğəmbərin şeyxi Əbdürrəhman Əs-Südeysi Səudi Ərəbistanının Əl-İhbariyyə kanalına müsahibə verib. Verdiyi bəyanata görə, xüsusilə də sosial mediada tənqid olunan Südeysi deyib ki, bugün Səudi Ərəbistanı və Amerika dünyanın iki qütbüdür. Allaha şükür olsun ki, dünyanı birlikdə idarə edirlər. Səudi Ərəbistanı və Amerika Birləşmiş Ştatlarının dünyanın təhlükəsizliyini və sabitliyin mərkəzin olmasında prioritet olduğunu müdafiə edən Südeysi, Səudi Ərəbistanı kralı Salman bin Abdüləziz və Amerika prezidenti Donald Trumpa dua etməyi də unutmayıb. Südeysi, Səudi Ərəbistanı kralı və ABŞ prezidentinə bəşəriyyət üçün atacaqları addımlarda uğurlar arzulayıb. Biz isə öz tərəfimizdən onu qeyd edək ki, Amerikanın sadəcə İraqı işğal etməsi nəticəsində 1,5 milyon günahsız dinc müsəlman qətlə yetirilib. Yüz minlərlə müsəlman qadına Amerika əskərləri tərəfindən təcavüz olunub. İraqın işğalından sonra dünya gizli insan orqanı bazarında, xüsusilə də uşaq orqanlarının qiymətləri, bazara gizlincə ötürülən orqanların çoxalması nəticəsində ucuzlaşıb. Bunlara Amerikada senarisi hazırlanmış və Liviyada, Suriyada milyonlarla insanın ölümü, ölkələrin parçalanması ilə nəticələnmiş Ərəb baharını və Səudi Ərəbistanının Amerikanın dəstəyi ilə Yəməni işğal edərək orada dinc müsəlman sakinlərinə divan tutmasını da əlavə etmək olar. Şərhi isə artıq siz verin, dəyərli dostlar. Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.